Gəncə şəhər baş polis idarəsinin dövlət yol polisi şöbəsinin əməkdaşları tərəfindən Mercedes və Chevrolet markalı avtomobillərin sürücüləri yol hərəkəti qaydalarını pozduqları üçün saxlanılıb. Sürücülərin narkotik vasitə qəbul etməsinə dair şübhələr olduğundan onlar tibbi müayinədən keçirilib və fakt öz təsdiqini tapıb. Fuad Məmmədov və Roman Əliyev toplanmış materiallar hüquqi qiymət verilməsi üçün adiyyatı məhkəməyə göndərilib. Bundan başqa bir qrup gəncin özlərinə məxsus avtomobillərə qanunla qadağan olunan konstruksiya dəyişikliyi etməsi məlum olub. Həmin sürücülər saxlanılaraq profilaktik söhbət aparılıb və barələrində qanuna müvafiq tədbir görülüb. Qanunsuz dəyişikliklər aradan qaldırıldıqdan sonra nəqliyyat vasitələri istismara buraxılıb.